Azərbaycanın ilk dijital qadın festi davam edir və mənim çox sevdiyim bir mövzuda danışacağıq. Bu mövzu gender bərabərliyidir. Yəni, ümumiyyətlə, mən bu mövzunu çox sevirəm və bu mövzuya aid müzakirələr həmişə şəxsən mənim özümə də maraqlı olur. Əminəm ki, indi izləyicilərimiz arasında da bu mövzudan maraqlananlar var və bir daha xatırlatmaq istəyirəm. YouTube üzərindən bizə baxan hörmətli izləyicilərimiz 3w.qadinfesti.az saytına da daxil olun və orada müxtəlif otaqlarda bizim müxtəlif ustad dərslərimiz maraqlı məlumatlarla dolu, deməli, yayınlarımız gedir. Onları da izləyin. İndi qonağımızı təqdim edirəm. Şəmsiyyə Mustafayeva, gender və inkişaf eksperti və mövzumuz da kifayət qədər maraqlıdır. Azərbaycanda qadınlar və gələcək, ümumiyyətlə, qadınlarsız hansısa bir gələcəyi təsəvvür etmək olarmı? Şəmsiyyə xan, buyurun, söz sizdədir. Çox sağ olun, çox təşəkkür edirəm. Məni eşidə bilirsiniz. Bəli, biz sizi eşidirik. Gözəl. Mən əslində prezentasiya hazırlamışdım, amma indi başa düşürəm ki, əlbəttə televiziya bu imkanları yoxdur, bunu eləyə bilmirik. Mən istəyirdim nədən başlayam? Başlayam ondan ki, Azərbaycanın gələcəyindən başlayam. Dedim, qadınlar və Azərbaycanın gələcəyi elədimi? Və doğrusu biraz tərəddüd elədim, çünki o mənada ki, fikirləşdim ki, bəlkə belə gözəl yaz günündə qadınlar daha yüngül mövzulardan danışmaq istəyirlər. Amma bu mövzu da fikirləşdim çox əhəmiyyətlidir və bunun haqqında da hamımızın danışmağı lazımdır. Ona görə ola bilər ki, əvvəli biraz ağır gəlsin. Ona görə üzr istəyirəm hamınızdan. Mən istəyirdim danışım Azərbaycanın 2030 sosial iqtisadi inkişafa dair milli prioritetlərindən. Yəni ölkəmiz yenicə milli prioritetləri müəyyən edib. Yəni burada bu 2021-dən 2030-a qədər hansı hədəflərə nail olmaq istəyir ölkə kimi. Elədimi? Və mən bunu dedikcə, mən çox istəyərdim ki, xanımlarımız, eşidənlər, duyanlar fikirləşsinlər bizim yerimiz hardadır. Görsünlər özlərinin yerini görə bilirlərmi? Həmin bu strategiyanın içində, həmin bu prioritetlərin içində özlərini harda görürlər? Və harda biz töhfə verə bilmirik? Və niyə töhfə verə bilmirik? Məsələn, bu məsələ bağlı da biraz danışaq, elədimi? Bu, həmin bu strategiya yazılıb ki, bu, milli sosial rifah səviyyəsinin davamlı artırılması məqsədilə yüksək, dayanıqlı, inklüziv və başlıca olaraq özəl təşəbbüslərə arxalanan iqtisadi artımın sürətlənməsi, azad edilmiş ərazilərə əhalinin qayıdışının təmini həmin bu strategiyanın əsas meyarlarıdır, əsas dayandığı sütunlardır. Sosial rifahdan danışırıq, iqtisadi artımdan danışırıq və onu deyim ki, inklüziv İqtisadi artımdan danışırıq və ölkədə və əlbəttə ki, qayıdışdan danışırıq ki, Azərbaycan tarixinin çox önəmli bir səhifəsindən danışırıq. Bu prioritetlərin, əslində 5 dənə prioritet müəyyən olunubdur həmin bunun içində. İndi o prioritetləri sizə dedikcə yenə çox rica edirəm. Düşünün, bizim yerimiz hardadır, mənim yerim hardadır, mən bunun hansına töhfə verə bilirəm və var mı yerim, yoxdursa niyə yoxdur, bunun səbəbi bizikmi, bunun səbəbi başqa bir bariyerlərdirmi, bunun səbəbi qadınlar haqqında olan stereotiplərdirmi? Bunun səbəbi qanunvericiliklərdirmi? Bunun səbəbi ölkədə formalaşmış fikirlərdirmi? Səbəb nədir, əgər biz iştirak edə bilmiriksə burada? Birinci məsələ, dayanıqlı artan, rəqabət qabiliyyətli iqtisadiyyat. Mən geri qayıdacağım buna, hamısını deyim. İkincisi, dinamik, inklusiv və sosial ədalətə əsaslanan cəmiyyət. Üçüncüsü, rəqabətli insan kapitalı, müasir innovasiyalar məkanı. Dördüncüsü, işğaldan azad olmuş ərazilərdə böyük qayıdış, inşallah. Və ən axırıncı, amma çox önəmli, təmiz ətraf mühit və yaşıl artım ölkəsi. Növbəti 9 ildə biz bu hədəflərə çatmağa çalışırıq ölkəmizlə birlikdə. Və fikirləşəndə ki, biz qadınlar nə qədər töhfə veririk, hansına töhfə verə bilirik, hansına dövə verə bilmirik, İstəyirəm bu mövzu haqqında danışaq. Günah xanım, əgər hansısa bir reaksiyanız varsa söyləyin, yəni ki, söyləyin, Siz o qədər istəsən maraqlı söyləyin. başlamışsınız ki, mən hələ qulaq asıram, amma sualım olacaq. Yaxşı. Yəni rahat dayandıra bilərsiniz mənim. İndi mən istəyirdim sizinlə ikincinizə, iqtisadiyyatdan danışmıram. Çünki iqtisadiyyatda ona görə danışmıram ki, necə deyim doğru. İqtisadiyyatda rolumuz çox balacadır, təəssüf ki. İqtisadiyyat haqqında qərar vericilikdə rolumuz balacadır. Makro iqtisadiyyatdan danışsaq, mikro iqtisadiyyatdan danışsaq, mərkəzi bankdan danışsaq, bütün banklardan danışsaq, iqtisadiyyat barədə qərar vericilərin hansına baxsanız, orada bizim rolumuz azdır.
İqtisadiyyatda dərsdir, amma iştirak edirik. İştirakda da rolumuz çox azdır. Qadın sahibkarlar nə qədərdi? Qadın CEO-lar nə qədərdi? Ona görə iqtisadiyyatın dərdi çox biraz böyükdür. Bu, bilirəm ki, bu məsələ haqqında ölkədə tədbirlər görülür, bir çox məsələlər var. İndi milli fəaliyyət planı, qadınların sahibkarlıqla məşğul olması barədə milli fəaliyyət planı hazırlanır. Amma hər hazırda ki, andiki durumdan danışsa, iqtisadiyyatda bizim hələ çox uzaqdayıq. Bizim bərabər iştirakımıza hələ çox yolumuz var. İstəyirəm ikincisindən danışaq. Çünki ikincisi birbaşa həmin bərabərliyə aiddir. Gender bərabərliyi də bunun içindədir. Dinamik, inklusiv, sosial ədalətə əsaslanan cəmiyyət. Bunun içində nə var? Yəni, hökumətimiz nəyi nəzərdə tutub? İnkişafda hər bir vətəndaşın bəhrələnməsi. Yəni, hər bir Azərbaycan vətəndaşının ölkənin iştirakından, iqtisadiyyatından və onun inkişafından bəhrələnməsi, yüksək və ədalətli sosial təminat, inklusiv cəmiyyət, paytaxt və rayonların arasındakı taraz inkişaf, yəni tarazlığın təmin olunması, inkişafda tarazlığın təmin olunması. Mən fikirləşim, elə bu üçü haqqında danışsaq və qadınların buradakı rolu haqqında danışsaq, görərik ki, bir çox məsələlər var ki, niyə görə biz gender bərabərliyinin üstündə dururuz. Niyə gender bərabərliyi deyirik? Deyir ki, hər bir vətəndaşın bəhrələnməsi. Biz gender bərabərliyi deyəndə bəzən belə bir sözlər olur ki, nə demək istəyirsiniz? Qadınlar istəyirsiniz kişilərdən üstün olsun. Mən buna indidən açıqlama gətirib. Yox, biz bərabər olmasından danışırıq. Yəni, gördüyünüz kimi bizim milli strategiyamızda da var ki, hər bir vətəndaş bəhrələnsin. Bizim baxdığımız yerdən, gender ekspertlərinin baxdığı yerdən qadınlar kişilər qədər bəhrələnmirlər ölkənin inkişafından. Çünki kasıblıq həddində yaşayanların əksəriyyətinə baxsanız, qadınlardırlar. Və bu kasıblıqdan əziyyət çəkənin çoxu da qadınlardırlar. Say baxımından baxsaq. O biri tərəfdən, COVID-in gətirdiyi çox çətinliklər, ölkədə COVID-in bütün dünyada olduğu gibi bizim ölkəmizdə də qadınların yükünü hədsiz artırıbdır. Yəni, həm ev işləri qadınların üstünə düşüb, həm İşləyən qadınların iş saatları daha çox azalıb, nəinki kişilərin, məsələn, işdən çıxartmaq və ya iş saatini azaltmaq lazım gələndə qadınların iş saatini azaldıblar. Evdə qadınların yükü hədsiz artıb, həm evi təmizləmək, həm ev qulluq, həm də evdəkilərə, yaşlılara, gənclərə, cavanlara qulluq eləmək qadınların yükü hədsiz artıbdır. Və bundan başqa, 50, əgər sən Azərbaycanda qadınsansan, üstəyətə hər hansı bir əlliliyin varsa, o zaman sənin vəziyyətin lap çətinləşir. Əgər sən rayonlarda yaşayırsansa, şəhərə baxdığında müqayisədə görürsən ki, inkişafda rayonda daha çətinlik çəkirlər qadınlarımız, nəinki şəhərdə. Əlbəttə şəhərdə də çətinlik çəkin qadınlarımız, amma rayonda çoxdur. Yəni, niyyət qadınların və kişilərin ölkənin inkişafından bərabər bəhrələnməsindən gedir söhbət. Nə zaman, və bir də bu suala aydınlıq gətirim, çox zaman məndən soruşurlar ki, Şəms xanım, nə vaxt qadınlardan danışmaqdan dayanacaqsınız? Çünki deyir, axı siz deyirsiniz, gender ekspertiyəm. Gender hər iki genderdən danışmalıdır. Mən də deyirəm ki, qadınlar gəlsinlər, kişilərin vəziyyətinə çatsınlar, kişilərlə eyni çətinliklərlə üzləşsinlər, onda genderdən danışaq rahat. Onda hər iki cinsin çəkdiyi çətinliklərdən, məhrumiyyətlərdən, əziyyətlərdən danışaq. Yəni, bununla mən demirəm kişilər əziyyət çəkmirlər. Sadəcə qadınlar dramatik cəhətdən çox dramatik fərq var qadınlarla kişilərin əziyyəti arasında. Yaxşı, növbəti nədir? Yüksək və ədalətli sosial təminat, inklusiv cəmiyyət. Bu inklusiv cəmiyyətin içində mən daha çox öz baxdığım rakusdan mən görürəm qadınların iştirakçılığı, qadınların ölkə haqqında, bizim cəmiyyətimiz haqqında, bizim gələcəyimiz haqqında, övladlarımızın müqəddəratı haqqında qərarlarda iştirakı. Təəssüf ki, o iştirakçılıq da çox azdır. Yəni biz öz taleyimiz haqqında, öz gələcəyimiz haqqında verilən qərarların bir çoxunda qadınların səsi eşidilmir. Bu olsun istədiyiniz qərargaha baxsanız və onun tərkibinə baxsanız, istədiyiniz nazirliyə baxsanız, onun tərkibinə baxsanız, iqtisadi siyasət böyüklüyünə, indi sizə bəzi rəqəmləri göstərəcəm, baxsanız, görərsiniz ki, qadınlar bu qərar vermədə iştirak eləmirlər. Yəni ki, bizim səsimiz eşidilmirsə, nə baş verir? Bizim ehtiyaclarımız nəzərə alınmır. Çünki hər cinsin özünə məxsus ehtiyacları var, qadınların da özünə məxsus ehtiyacları var. Qadınların bu ehtiyacları nəzərə alınmır. Paytaxt və regionların taraz inkişafına baxsaq, yenə də baxırıq ki, rayonda qadınlar təhsildən daha çox geri qalırlar, onların ixtiyarı daha azdır, sanki şəhərdəki qadınların biraz ixtiyarı daha çoxdur. Onların sosial həyata çıxışı, şəhərdəki qadınların sosial həyata çıxışı biraz çoxdur. Elə bir daha çox ixtiyarları var, öz müqəddəratları haqqında qərar verməyə, təhsilə çıxışları daha çoxdur.
Əsas da sağlamlıq müəssisələrinə çıxışları daha çoxdur şəhərdəki qadınların. Rayonlarda elə kəndlərə biz getmişik ki, 40 kilometr o tərəfdədir xəstəxana və o qadının hər hansı bir reproduktiv sağlamlıqla bağlı hər hansı bir ehtiyacı varsa, onu ya deyə bilmir, desə də getməyə həkim yoxdur, həkim çox uzaqdadır, 40 kilometr o tərəfdədir. Bax, belə bir məsələlər var. Bilirəm, üstünüzə çox şey atıram, amma istəyirdim ki, məsələn, bax, bu dinamik, inklusiv və sosial ədalətə əsaslanan cəmiyyətdə qadınların rolu çox olsun, qızlarımızın rolu çox olsun. Yaxşı, deyə bilərsiniz ki, bizi geridə qoyan nədir? Bizi geridə qoyan bir çox səbəblər var. Bunun üçün mənim təmsil edən, həm də işlədiyim, təmsil edəmirəm burada əlbəttə gender ekspert kimi danışıram, amma bir mən BMT-də işləyirəm və çoxlu-çoxlu tədqiqatlar var. Həm Azərbaycan hökumətinin, həm də BMT-nin çoxlu tədqiqatları var. O tədqiqatlar nəyi göstərir? Göstərən səbəblərdən biri strukturdur. Strukturda olan, yəni strukturda, yəni ölkədə qurulan qayda-qanun elədir ki, qadınların təmsil olunması, qadınların yüksək vəzifələrə getməsi çox çətin bir məsələdir, müşkül məsələdir. Başqa bir məsələ nədir? Məsələn, qadın sahibkarların güclənməsi çox müşkül bir məsələdir. Başqa bir məsələ nədir? Əlbəttə ki, əsrlərlə bizə təlqin olunan stereotiplərdir qadınlar haqqında. Qadınlar haqqında onların əksik olması barədə, oğlanlardan, kişilərdən əksik olması barədə gözümüzü açandan, hamımıza, qızlı oğlanlı, qadınlı kişili gözümüzü açandan bizə təlqin olunan o stereotiplərdir. Elədir. Qadından lider olmaz, qadından menecer olmaz, qadın evdə oturmalıdır. Məncə bu biraz dəyişib Şəmsiyyə xanım. Sözün düzü tam razılaşa bilməyəcəm bu məsələ ilə. Çünki düşünmürəm qadınlara, yəni siz dediyiniz o münasibət bütünlüklə qalıb. Yəni hətta indi qız övladları doğulan ailələr daha çox sevinirlər. Mən yəni ətrafımda onu görürəm və ümumiyyətlə qadının cəmiyyətdə rolunu artıran bir çox məqamlar dəyişilib. Günah xanım, sizinlə razıyam. Tarixi baxımdan baxsaq, əlbəttə dəyişilibdir. Tarixi baxımdan baxsaq, mənim nənəm Kəlbəcərin kəndində iki sinif qurtarmışdı. Mənim anam Kəlbəcərin kəndindən gəlib, Gəncədə artıq ali təhsil alıb, müəllimədir. Mən Mingəçevirdən gedib Amerikada təhsil almışam. Əlbəttə ki, tarixi baxımdan yanaşsa, çox dəyişiklik var. Amma kifayətdirmi, yəni bizim səviyyədə inkişafda olan bir ölkə üçün kifayətdirmi, mənim baxdığım yerdən kifayət deyil. Siz hansı qadınlardan danışırsınız, ətrafınızda olan qadınlardan? Hələ də abortların sayı qız uşaqlarına daha çox olan, rəqəmlər bunu deyir ki, hələ də qız uşaqlarına oğlanlardan daha çox abort edirlər. Bizdə hər doğulan 114 oğlana 104 qız doğulur, diri doğulur. Biraz o say dəyişə bilər, indi ola bilər ki, 104 deyil, olub da 106. Amma yenə də qızları oğlan nisbətdə, oğlan qızları daha çox abort edirlər. Çünki qız yükü düz yükülüdən inanan hələ də bir çox ailələr var. Oğlan övladı mütləq istəyən bir çox ailələr var. Bir çox qadınlar da var, kişilər də var, qaynatalar, qaynanalar da var. Hələ bu təzyiq bir çox ailələrdə mövcuddur təəssüf ki. Yəni, sizlə razıyam. Tarixi baxımdan baxanda... Mən bir qız anası kimi... Deyə bilərəm ki, qız çox gözəl övladdır və hər evə bir qız övlad arzulayıram. Tam fərqlidirlər. Və siz bilirsiniz ki, bizim müəyyən bir vaxtımız var və mən istəyərdim ki, siz o vaxtda uyğun, çox maraqlı söhbət edirsiniz, ona görə məcbur sual vermək məcburiyyətində qalıram. O vaxtda uyğun istəyərdim ki, bəli, söhbətimizi davam edək, amma bu qeydimi də deməsəydim olmazdı. Hər evdə bir qız olmalıdır. Çox sağ olun, təşəkkür edirəm. Deməyiniz çox gözəldir və dediyiniz mühasibə də doğrudur. Yəni sizin dediyiniz yerdən baxsaq, 30 ildən indikini müqayisə eləsək, əlbəttə dəyişiklik var. Biz demirik dəyişiklik yoxdur, proqres yoxdur. Çox şükür bu məmləkətdə hər sahədə proqres var. Sadəcə kifayət qədər sürətlə getmir. Daha indi siz mənə dediniz, ona görə mən biraz ağrılı mövzuya toxunacağam. Qadınlara qarşı zorakılığa toxunacağam. Qadınlara qarşı zorakılıq, özünüz görürsünüz, qadınlara qarşı qətillər, qadınlara qarşı qadınların ixtiyarsızlığı, öz həyatları haqqında, bax, abortu deyirik də, öz bədənləri haqqında, öz müqəddəratı haqqında gənc qızlarımız rayonlarda, mən daha çox rayonlardakı qızlarını işləyirəm son zamanlar, bilirsiniz nə qədər gözyaşı tökürlər. Hələ də bir çox qadınlarımız ixtiyarsızlıqdan çox əziyyət çəkirlər. Hələ də bir çox qadınlarımızın bir çox şeyə ixtiyarı yoxdur bu cəmiyyətdə və o ixtiyardan, o kişilərin qoyduğu cızıqdan, bu kişi ola bilər ya ər, ya qardaş, ya ata, o cızıqdan çıxanda çox pis nəticələrlə qarşılaşa bilirlər. Həyatı təhlükəyə qədər qarşılaşa bilirlər. Nişanlı öldürür, mənə bilim qardaş döyür. Yəni ki,
Təəssüf ki, təəssüf ki. Bəli, bizim kimi, sizin kimi, mənim kimi bəlli qrup insanların ətrafında aydın insanlar var deyil. Bəzən bizə elə gəlir ki, bütün ölkə aydınlanıb. Amma hələ çox yolumuz var gedəsin. Məsələn, qadınlara qarşı zorakılıq. Biz hələ də ölkə kimi ölçməmişik ki, bu nə qədərdir? Çünki onun üçün çox böyük bir survey aparılmalıdır, araşdırma aparılmalıdır ki, nə qədərdir? Və özümüzə hədəf qoyaq ki, hara getməsin. Əlbəttə, hədəf odur ki, olmasın. Amma ki, ən azından azaltmaq üçün hədəf qoymamız lazımdır. Təəssüf ki, bu sayədə işlər çoxdur. Yaxşı xəbər nədir qadınlara qarşı zorakılıqdan? Bu ilk dəfə olaraq qaynar xətt yaradılıbdır. Qadınlara qarşı zorakılığa məruz qalan qadınların zəng eləyib sosiologla, psixologla danışa biləcəyi səhv eləmirəmsə 960-dır. Amma yanıla bilərəm. Ailə Qadın Uşaq Komitəsinin belə bir BMT-nin inkişaf proqramı ilə, üzr istəyirəm, BMT-nin əhali fondu ilə birlikdə belə bir qaynar xətti var. Mən buna çox sevinirəm. Bundan daha çox işlər görməliyikmi? Görməliyik. Amma ən azından indi qaynar xətt var, xanımlar zəng eləyə bilərlər, kömək ala bilərlər. Bunu da buradan deyim. Nəyə gətirirdim sözümü? Buyurun. Əslində maraqlı bir məqama toxundunuz, amma mənim bir sualım var. Qadınlar özləri cəmiyyətdə, məsələn, siz sadaladığınız istiqamətdə iştiraklarını artırmaq üçün nələr eləyə bilərlər? Yəni, gəlin, ən məhdud vəziyyətdə nə edə bilərik? Bax, buna baxaq. Birinci, iki çox vacib şey eləyə bilərik. Yəni, ilk ağlıma gələnlər bunlardır. Birinci, tərbiyəni biz veririk. Birinci, çox zaman övlad tərbiyəsindən biz məşğul oluruq. Elədimi? Oğlanlarımıza nə öyrədə bilərik? Şəfqət öyrədə bilərik. Oğlanlarımıza nə öyrədə bilərik? Humanisti öyrədə bilərik. Qızlarımıza nə deyə bilərik? Sən güclüsən deyə bilərik. Sən bacarıqlısan deyə bilərik. Sən arzunun arxasınca gedə bilərsən deyə bilərik. Elədir. Ən önəmli eləyə biləcəyimiz odur. Ki, valideyn olaraq o məsuliyyəti hiss edirik ki, biz zorakılığa meyilli uşaqlarımı yetişdiririk, yoxsa sivil, konfliktləri danışmaqla, dinləməklə çözə bilən, müasir, mütərəqqi gənclər yetişdiririk. Biz necə övladlar yetişdiririk? Birinci bu məsələdir. İkinci məsələ, biz həm də çoxumuz müəllimlərik. Müəllim ordusunun əksəriyyəti xanımlardır. Nə edə bilərik? Sinifdə qızlara, oğlanlara eyni münasibət göstərərik. Sən qızsan, qızın səsi çıxmaz. Yaxşı, bəsdir, sakit dur. O oğlandı, vurdu, vurdu, döydü, döydü. Hətta müəllimlər, bu tədqiqat göstərir ki, müəllimlər da oğlanlara daha da dözümlüdürlər. Oğlanlar gec cavab verəndə daha da dözümlü göstərirlər. Nəinki qızlar. Qızlara daha az dözümlülük göstərirlər. Yəni sinifdə müəllimin hərəkəti, sinifdə müəllimin qarşı cinsə münasibəti, sinifdə müəllimin təlqin edədiyi dəyərlər çox böyük rol oynayır. Birini də deyim və sonuncu nə edə bilərik? Əgər siz rəhbərlikdəsinizsə, əgər ixtiyarınız varsa, özünüzdən sonra gələn xanımlara yolu biraz yumşaq eləyin, nə olar? Siz əziyyətlə gəlmiş sonra, əksəriyyətimiz çox əziyyətlə gəlmiş yora, çox məhrumiyyətlərlə gəlmiş yora. Bu o demək deyil ki, bizdən sonra gələnə də elə məhrumiyyətlərlə gəlməlidir. Hərəmiz bir qadın yetişdirsək öz sahəmizdə, bir gözəl müəllim, bir gözəl həkim, hərəmiz, məsələn, idarəçi yetişdirsək, görün nə boyda tövbə verərik. Bax, mən bu saatı ağlıma gələn bu üç şeyi söyləyərdim qadınlarımıza. Şəmsiyə xanım, təşəkkür edirəm maraqlı söhbət üçün və sizə deyim ki, təklifləriniz də çox maraqlı oldu. Əslində, biz bunu həmişə təkrar edirik. Məsələn, qarşı cinsdən, onların hərəkətlərindən şikayət edəndə bu məqamı unutmamalıyıq ki, həmin insanları böyüdən elə qadınlardır. Yəni, biz oğlanlarımıza da, qızlarımıza da analar tərbiyə verirlər və burada bizim üzərimizə düşən çox böyük məsuliyyət var. Sizinə tamamilə razıyam. Analar savadlı və daha böyük dünya görüşünə malik olmalıdırlar ki, bax, siz dediyiniz həmin o gəncləri də yetişdirə bilsinlər. Mən Şəmsiyyə xanıma təşəkkür edirəm. Əziz dostlar, Şəmsiyyə xanımla mən saatlarla danışaram, çünki çox sevdiyim mövzudur və onda qadın fest ancaq bizim söhbətimizə həsr olunmalıydı, çünki həm də Şəmsiyyə xanım çox maraqlı həm söhbətdir, amma bizim başqa qonaqlarımız da var, onlara da ayırdığımız vaxt var və mənə elə gəlir ki, Azərbaycanda keçirilən ilk dijital qadın fest həm də bir ilklə tarixə düşəcək. Çünki bizim vaxt limitimizə çox ciddi nəzarət edirik və heç kim gecikmir hələ ki və heç kimi də gözlətmirik. Ona görə Şəmsiyyə xanım, sizə təşəkkür edirik. Əminəm ki, biz sizinlə yenə belə platformalarda görüşəcəyik. Çox sağ olun, uğurlar. Çox təşəkkür edirəm, sağ olun. Təşəkkür edirik və əziz dostlar, bizim
Qadın Fest davam edir. Bir daha hatırlatmak istedim ki, bizi YouTube üzerinden izleyenler 3w.qadinfest.az saytına da daxil olabilirler. Aslında daxil olmaqda siz özünüz maraqlı olmalısınız. Niye? Çünkü hediyelerimiz var, müxtəlif otaqlar var ve otaqlarda ustad dersleri var, maraqlı məsləhətlər var. Yəni, qısası iddialıyıq, 3 gün qadınlar üçün ən maraqlı mövzularda danışacağıq və bu vaxta qədər danışılmayanlardan da danışacağıq. Amma hələlik balaca bir ara verəcəyik, görüşərik.